Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Filə qarşı dalaşacağıq, yəni filə qarşı dalaşmağa gedirəyəmsiz da. Elə belə də öldürə bilərik, dalaşmaq da ola bilər. Görək də. Belə nətər öldürəsən, come on, fil deyəcək gəl mən öldürün, öldürün, dururam, baxıram. Bəlkə, zəifdir bir şey eləyəməyəcək də, yəni bəbəşdir, oyuncaqdır. Ə, bəbəş də oyuncaqdır deyib görmüsən oktopus öldürürdü bizi. Cody, yol qutarır. Ox, tərcüm elə. Ay, ay, deyindi yadıma düşdü, deyir, axıra kimi tikməmişəm buranı. Düz qəsrin içində elə. Hə, planladığımız kimi gəldik, çıxdı qəsə sonra. Görsən, ala, qəsr. Aa, fil oradadır, bax, orada. Bizim bəbəşdir. Ə, bəbəşin ağzına. Ayda, fikir ver, şey dəyişdi yenə. Setting yox şey, fantasy oldu. Hə, də setting fantasy oldu da. Medieval fantasy. Ay, sən kamerana baxıram. Orta əsrlər fantasy, buna yarmır qazad. Hə, deyirəm da. Orta əsr, ən sevdiyim settingdir bu arada. Gəl bura. Zamatın şeyini bayramını məhv elədik. Ayda, bu open world kimi deyə buranı kəşf eləməliyik. 100%. Bəlkə mini game var burada. Elə və ona görə deyirəm, mini game var burada. Aa, bu dənə tapdım, tapdım mini game-i. Gəl bura. Tapdım, mən də kraskalar tapdım. Kraskalayaraq sonra gəl mini game-i. Darts da var burada, lol. Blin. Oğraş elə bir bilir, mənim ən sevdiyim setting hansıdır, onu qoydum. Onu da qoşdum. Qavunyuk. Aç, gəl yanıma. Orada sən yaxşı. Gəldim. Hələ başqa nə isə əlləyirik. Gözləyirəm səni. Gözlə də gözlə, gözləməklə qoca almırsan. Gəl, qutar. Gözləyirəm. Mal bilin. Gözləmsən. Davay, dəş elə. Davay, tez, tez, tez. Buna deyindir. Tak. Deyir. Davici, pizzu? Yo, pizza deyir, pizzu, balı. Pizzu. Pizzu, amıq, pizza. Pizza nə, dala? Pizzanı pizza oxuyuram, malım, yə. Babaca timing teması. Bayaq şeydəndir də. Hə. Bəyək tez eləməliydin, burada vaxtında eləməlisən. O dairənin içində olandı deyəsən. Burad, eyni şeydir. Yo, bəyək ki tez eləmək lazım, bu da dairənin içində. Nə qəşəm anıdır, hə? Guitar Hero. Aaaa! Mən çox zor deyil, əzl elədi. Mən Guitar Hero fanatı kimi xoşuma gəldi. Mən Nitodur. Ə, yed getirəm, bəs. Guitar Hero-dur, Guitar Hero. Ə, Guitar Hero, Mirza, mən fanatı deyiləm. Mən yenə deyirəm, timingi olan hər şey, heç bir şeyin fanatı deyiləm. Abına bax. Buna bax, buna bax. NPC-lərə kömək. Nə qardın ki? Ə, indi də bunun içində girdi yazı. Gözlə. Allah, məsə nədir oyun məndən? Ə, xeyri yoxdur. Axırı var da bunun. Yoxdur xeyri. Allah, yox, sözcə bu deyəsən. Deyəni kəşf eləməliyik ki, burdan hara? Ə, yer get. Gratnerlə. Kömək eləyən deyiləm sənə. Burdan hara gedin? İstədiyimiz qədər gəzək, çünki sonra gəzəməyəcək. Gəzməyinə gəzək ki, mənim başım qarışdı. Nə hardadır deyə. Başa düşürəm video üçün oynayırıq, amma bilin, mən buranı kəşf eləməsəm dəli olaram. Kəşf olunacaq işinə yoxdur axı, məsələ odur. Ay, qarətlər, çox şey var. Simbol işlə bilirsən də, mən... Brat, orada 90, 100 deyik. 500 deyə gör, girə bilirsən, naliyyət verəcək məncə 500 deyə girsən. Az qalıb, bir damcı qalmışdı.
Burada sürətli necə getmək olar? O şeylər var burada. Qatar da minmək olur. Hiss elədim. Bir dənə şar uçutdum. Oo, nələr var ala burada? Çox şey var ya. Deyirəm də, open world. Open world, brat. Nailiyyət verdi qata şeyin üstündə gəzdiyim üçün. Qəşəyə. Nədir mən gəldim? O şeydir. Dəmir qaldıran yoxdur, maqnit. Hə. O da o. O da. Hə. Burası ondan nəyisə qaldı. Topu götür görüm. Dəmir topu, dəmir topu. Bowling topunu. Ancaq aşağı eləmək olur. Sağa sola elə bilirsən. Sağa sola buradan eləmək olur. Hə, götürdüm. Ay sağ, get oradan şeydir, qapını taranis eləməlisən. Tak, buradan gəldik çatmaq sonra. Nə qəşək də qatar. Oho! Olmur axı. Gözlə. Gözlə gəldim yanına, çatıram. Alabına bax. Sleptim. Qapını qırdım. Qırdın? Yox, bir damcı qalıb. Qırmalısan. Tema ilə qapını qırmaqdan ibarətdir. Uyda, nə qədər böyük ərazi gəlmiş yə. Alan yer. Nəsin yetodu? Gedib 500-ü vurmağa çalışıram, qəşək. Vurdum. Qəşək. Bunda bir damcı qalır ya vurmağa. Yaxşı. Mən burada nə qaldım bilmirəm, amma şarlar dolur buralarda. Ay bilə. Öldüm. Yəni buranı ayırmaq lazımdı. Onunla nəsə eləmək lazımdı. Nəsə eləmək lazımdı ki, qapı qırılsın. Amma bax, mən nə qədər özüm öldürdüm. Aşağı yuxarı elədim. Ən maksimum budur. A, bir dəqiqə. Yox, bu deyil. Bəlkə, aaa, fırlamaq olur. Oho, buna bax, gör, qırırım hər yeri. Qırdın, sən o qırdın. Ha, onun üstünə çıxmalıyıq. İndi oradan eləməliyik. Gəl bura, gəl bura. Dayan, nə olur ki? Səbdəm. Aaa, ay kişi, gəl bura sən gözlə. Buna bax, ala, naklik oldum. Gördüm, gördüm, naklik oldum. Aa, mənə şey, nailiyyət verdi. Mənə vermirdin ki, oyun məndə deyil, səndə. Buna bax, kaskaya bax. Deyəm, bu belə çıxır ki... Bu belə çıxır ki... Kraska, a, buradadır kraskalar. Harada rəng, haranı rəngləyə bilərəm? Hər yeri. Mən üzə rəhlədim. Mən oranjivi istəyirəm. Oranjividir bu. Bu nədir, buna qarır? Aa, bunu ora köçürür. Dayan, dayan! Sənə təsər çəkəcəyik, Mark, bu dəfə. Nəyi, nə, nə? Elə yox da, brad. Denən də, nə, başa düşmədim işlə. Aa, bu dəfə çəkdim bunu. Brad, itdir, sən burada başqa şey görsən. Oturan itdir. Tərbiyyəsiz, oturan itdir o. İti də səhv çəkdim, o lazım olan şeyi də səhv çəkdim. Yaş qoy təzdən. Nə vaxt, rəngi qatırsan bir-birinə. Hahahaha.
Maç balca oldu. Baxan deyər ki, hardan bilirsən? Amma nəysə də. Dəymə itmə. Nə tərə hissət eləyirlər bunu? Vur onu indi. İndi orada bax. Gözlə, dəymə, dəymə. Yuxarı bax, yuxarı bax. Sənin təsərini gördün. Gördüm. Mən öz sənət əsərimi daha düzgün çəkməyə çalışıram. Bu tərəfdə baxmamışıq, nəsə var mı, yox mu? Bax, qəşək, bu dəfəkinə bax. Pozma, divardakı qəşəkdir, pozma. Nəsə, getdik, hara getmək lazım idi? Va, bura. Getdik. Topdan tut, topdan tutun prosta və salam. Və indi arxaya, qabağa. Arxaya, qabağa. Arxaya, qabağa. Arxaya, qabağa. Və sən qoyunsan. Arxaya, sözünsən qoyunma ol. Ah, yox. Yox, düzdür. Yard puyman qol. Düzdür, amma qoyunsan yenə də. Oy da. Yenə epik. Abab, saxlayın, saxlayın. Biz problem yaratmaq istəmirik. Hə. Sadəcə küçülü görmək istəyirik. Sifətlərinə bax onların. Tərcümə elə. Üçüncü səvilin millini necə cəsarətiniz çatırına rahat eləməyə? Ha, deyir, o bizim yanımıza buraxa apara bilərsiniz mi onu, əla həzrətlər? Deyir, kəndlilərlə görüşmür, deyir kraliça. Bir dəqiqə gözləm. Mən qurmuşum ya buranı. Beş sən. Mən beş istəyəm. Sənsən burada. Sakit dur, sakit dur, deyir. Mənim köməkçimi, deyir, üzr, şey, üzr. Qulluqçu, qulluq. Qulluqçumun əvəzinə üzr istəyirəm. Boş verin onu. Yaxşı yevnuq qulluqçu deyiləm. Şəxsiyyətdə görüşməliyik, üz-üzə. Niyə? Çünki... Tərcümə elə də deyir, kraliçanı öldürməyə heç istəyirlər, ona görə. Öldürmək istəyirlər, deyir, yalan deyir, mən heç vaxt yalan danışırım, mən doktor hakiməm. Öldürmək istəyirlər onu. Bəs yaldaqlıq elədən olaraq. Qulaq asmış, səydir, səy. O, dəqiq. Onda niyə qoymursan ki... Şey, paslaniyə. Nə, başı, paslaniyə nədir, bilmirəm. Deyə, niyə məktub vermirsiniz ki, ötürsün? Hə. Çünki heç bir məktub yoxdur. Və budur məsələ. Söhbət bağlandı. Hə? Oğraş çıxan. Tuvaletə bax. Hey, May, you okay? Hey, işlən. İllər deyə özüm belə yaxşı hiss eləmədim deyə. Deyir, deyir, niyə türmə şeyləri dikmişsən burada? Çünki qəsrin olmalı. Hə, sorry. Qəsrin türməsi olur. Ey, eşidən var bizi, ey. Ay, o. Bəxtimiz gətirib ki... O, heç olur. Sən mühəndis deyilsən evdə. Başa düşürsə, mən dikmişəm buranı. Hə, görürüm. Tuvaletin də resturbaları yoxdur. Hədir, oyuncaq qəsəldir. Oyuncaqdır, hə. Arvad ilişməyə tema tapdı da, gör. Yamsılayır şeyini, arvadını. İncinilmənim. Ayda, yox. Babı nədir? Sidləri yeməməliydi. Babı sidlərə gəncəm. Hə. Sən də Rusçada oyun? Yes. Subtitle-lar Rusçada. Subtitle-lar. Eşdin oyun. Rus səsləndirmə yoxdur. Hə, sən bura. Hə, burdan zədən, sə. Ay, tərcüm eləx ya. Başım qarışdı. Zor qaçırı. Allah, sən kimi yeriyir? Hə, çox qəşək. Sən də elə yeriyirsən. Hə. Sifətlə bax, elə çox sardı.
Hoppa buna bak. Bak mənim için magdı görürsən. Yani çok oldu bu. Oy da. O sehirbaz. Sehirbaz oldum ben. Hoppa. Görürsən ben sehirbaz oldum. Wow. Mənim de ateşim var deyir. Yadından çıxdısa bu sehirli kəsirdi. Hoppa, ala bu. Ne? Bu... Ayda, yok, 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 yok. Blin, come on. Bu Mortal... boş boşuna seçilmeyib. Mortal Kombat var idi. Ne bileyim, ne var idi? Her şey platformer var idi. Şey. Bu yok idi daha. Çok ne RPG'ler geldi. Ohoho. Come on da. Buna bak. Can çıxmağına bak. Septim. Məni təcrübləndirmək asandı deyirsən, amma düzündür bu təcrübləndirmir adamı. Bu mən təcrübləndirdin ya yalan deyim. Buna bax aura falan aktivləşdirdim. Çox istəsən belə deyirsən. Sən warrior, sən məndə sihirbazını oynayıram. Əsl RPG. So. Hə. Gör nə baba dalaşır. Bəli. Güclərimə bax. Səndə dash var. Hə, dash var səndə. Nə zordur ala. Ola buna bax. Mənim dashim var, teleport eləyirəm. Sən də belə. Eləyə bilmirəm. Dash elə. Eləyə bilmirəm də, eləyə bilmirəm. Onda mən bunun üstünə çıxıram. Gəl. Ayda. Nə zordur. Tamam. İndi sən eləməlisən. İkimiz də öldük. Ay bilin, bu çox zordur. Sən öl. Çox möhtəşəmdir. Oyunları qatıblar bir-birinə. Hər şeydən biraz da yani. Mavi, sən deyir, dəş. Ay, yox, mənəm mavi. Deyirəm. Səndə dəşdi, məndə teleport. Vur, davay, dondur onu. Qəşək, gəl. Gözlə, burada mini game var. O. Ya, yox, ay, yox. Ay, şey. Tuvalet imiş, yox. Bir dakika, üçüncü mini game'i biz tapmadık. Ay, tapdıq, oynadık. İtirdik. Yok, arada bir itirmişik. Ölme. Yok, itirmemişik, tapmışım. İtirmişik. Bayağı ki Castle'daydı. Ha? Yok, axı. Keçdiyimiz sen... Üçüncüydü o. Yok, üçüncüydü. Aha, gözlü. Ha, dez ol. Haa! Bozduk. Ay, kömeyle ölüm. Burad, keçme... Dur bir yerde. Dur bir yerde, biraz döz. Test. Ah! Aha. Kim eləyə bilirəm buradan? Alışmamışam deş, özümü deşlə öldürdüm. Qəşək. Tak. Ora çağıra bilirsən. Yox, ayda. Gözlə. Alov çıxmalıdır, mən də dondurmalıyam. Ay, sağ ol. Alov bayaq nətər çıxırdı. Çıxacaq da gözlə. Çıxmır. Xeyr ola. Bəlkə sən çağırmalısan, bir dən yoxla. Ayda mana da var ya burada. Var. Yo, mana deyil o, super gücdür. Ay kişi, bir dən elə. Nə eləyim? Aaa. Yox. Dəş elə görüm. Elədim. Olmur. Xeyr ola. Ah, gəl bura qayıt. Sən qayıtmalısan. Qaydım. Bura nətərsə gəlməlisən sən. Qaytdım, nətər gəlirəm. Bilmirəm. Yox, qayıt ora, tərzən qayıt. Aha. Nətər başını qaşıdınsa, bura gəldi də yəni səs. Oh, saqqalım oydu. Ay, sal, sən nətərsə bura gəlməliydin. Gəldim nətərsə. Ay, söz zor. Yerimizi dəyişdik prosta. Ha da, o lazım idi ki mən bunu eləyə bilim. Sən qayıda bilirsin axı, mən yox. Qaşar. İndi gözləyirik. Bunu eləyirik, sonra bunu eləyirik. Sonra bunu eləyirik. Abi mən indi fikir verdim ki tullana bilmirik. Qaşar. Ohoho. Buna bax ya. Öldüm hə. Süper gücüm var. Hə də mənim də var idi. Prosta öldüm. Öldürdüm onu. Qaşa ayalasan. Öldürmədin hələ ki. Bu nədə?
Onu ancaq sən döyə bilirsən orada. Keç o tərəfə. Bilirəm. Qəşək. Mənlikdir, mənlikdir. Ayda! Dəşi vaxtını. Şo öldü. Murat, o çərdəklər sən öldür də. Gir də içəri. Ay, uzaqdan vururam olsun. Mənim neyimə lazımdır içəri gir. Yaxşı, gəl getdi, öldü. Xiyar de. Xiyar sənsən, hə? Arvadını xeyr, xiyar adlandırma. Çağırma arvadını. Zor eləm, tüpü arvadsın. Zor deyə, pazor. Gir görmə, hə? Öldür. Girmək lazım deyil. Bir poxa yara, ay. Ay yaşa. Ay da ultamı işlətdim bilmədən. Bir dənə qapını açmaq üçün ulta işlədən mag. Burn the hell dedi. Oo, nə qəşəşədir bu. Fikir versən arvad bizdə havalıdır, atəşlidir, amma o kişi biraz sakitdir. Amma xasiyyətləri fərqlidir. Soyuqdur, soyuqdur. Soyuq, ay sal. Hə, gördüm. Gözlə, buradakiləri öldürməliyəm. Nə qəşəkdə. Buranı açmaq olur. Bu oyunun janrı hansıydı? MOBA, League of Legends. Nə platformu? Hə, oya bildim, ümumiyyətlə oyunu deyəsən. Yo, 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 bu janr nə idi? Bu RPG-dir. MOBA RPG deyildi. Məncə şey, Paşaqov RPG gedirdi bu. Yox, yox, qətiyyən. O deyil. Toç. Ay, yox, Paşaqov, yox, yox, deyildi. Yo, Paşaqov başqa şeydir. Old school RPG, ay, yox, yox, səhv dedim. Old school RPG-dir bu, daha çox. Bu daha çox MOBA yoxşuyur, old school dediyin MOBA-dadır da belə, brad. Köhnə RPG-lərdə də belədir. Yəni də. Hop. Ha, buna da oldu, dondurmalıyım. Dondur. Dondur. Hə? Gəl. Və daha çox lava, davay. Bax, əvvəlkilər əriyir də bilirsən. Bilirəm də. Əslində, hə, daha çox mobad. Gəl, getmə, getmə. Amma RPG kimi də gedim. Ölə. Qəşək. Qəşək. Ayda, mən niyə ultanı işlətdim? Malsan. Ay, yox, orada E görsətdi. Elə bildim ki, şeydən tutmaq üçün en istəyir. Havadan. E, havadan tutmaq üçün, dəmirdən tutmaq üçün. Bilə, nə olar, oraya belə janrda qalsın. Minecraft dungeon var, o da belə idi. Hop, bu nə də? Ha, mən teleport eləyə bilirəm. Ay, yox! Qoymur teleport eləməyə. Teleportluq bir şey deyil onsı da. Ooo! Qaç, ə! Ooo, qıraş kuklaya bax, ə! Mark, burada sənsən lazımsan. Bilirəm. Gir içəri. Girdim. Qəşək. Davay, qabağa, qabağa, qabağa. Ay, öləcəm. Mən də öləcəm onsuz, mən də canım onsuz. Ona görə tez çıxa burdan. Qəşək, qədəb, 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 az qalıb. Bu nədir burdakilər? Bunları qır da prosta. Düymələr idi. Hop, yandırdıq. Düymələr idi, hə. Yenə epikdir idi, alo bu. Terminatora göndərmə. Hə. Hədə nə göndərmə var bu oyunda? Biz basardıq. Çox yaxın idi, deyir. Hə, deyir, az qalmış, deyir. Oy da, apasın idi ha. Belə boss fight olsa çox zor olar ya. Adını çək qulağına bu. Sıfır, buna bax, sıfır.
Sıfır brat, sıfır. Ölmür go bu. Go to hell. Arvada bak. Go to hell. Ölmür bu. Yok, o hele ölmür. O özünü ora bura çırpmalıdır, zirehi düşmeli. Zirehi düşenden sonra. Gel mi sen? Tanımazdır. Gel. Bazı zincirler var, 4 tane. Görsen. Bir tane zincir kaldı. Bir tane zincir kaldı. Onu da eləməliyik. Makat. Dur burada, dur burada. Vso, zincir getdi. İndi bunu onun içine salacağıq. Mən öldüm, mən öldüm, Mən öldüm, ölmədim, əsliyək ki, mən də öldüm. Hadi, baba zincir hər qırmalıdır, qoy qırsın. Birincisini qırdı. Davay, dur orada zəncərlər yaxın. Hə, özü bilir, özü eləyir fikir ver. Özü eləmir, mən dururam deyə eləyir. Hə? Çıxanmazdım. Xıyarsa ne, özü bilir, öz ölümünü şey eləyir elə. Dur, dur, dur burada. Qəşək. Bu dəqiqə tez eləyəcək, öldürəcək onu. Bu izə gəl, bu izə gəl, bu izə gəl. Bu izə gəl. Ənə bu izə gəl, mal. Bu tərəfə gəl də, yəni. Dayan. Baş verdi ha. Mənim internetim yoxsa sənin internetin. Deyir drugoy igrok pakin Rusiyans. Niyə? Davay, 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 davay. Hop. Keşək. Ha görsən özü eləyir, heç biz orada deyilik. Ədə mən durmuşam orada, ona görə vurur da. Görmürsən harada dururam. Görmürsən indi sənin arxanca gedir bax. Burada durmuşam mən. Dur orada. Qaç indi. Qaç, qaç. Açmışam da. İndi bunun üstünə salmalıyıq. Ha. Amma xiyar divara vurur. Gəl bura, gəl bura. Gəl, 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 gəl. Gəl amıq, gəl. Gəl. Mal. Oho. Ah. Davay, davay. Qəşəy. Şu. Di get. Kebab. Allah sən. Allah. Kadın söyledi dedi, hə o onu deyəndə. Axmaq sifatını görmək istəmirəm, bir də hə dedi o. O deyəndə. Hə sən deyəndə. Aha, aha, çatdıq. Şahmat, come on. Mənim köhnə şahmat. İndi oca paşaqıvı strategiya olsa zor olar. O olmur mu, kretka kretka olur? Deyər, vaxtım yoxdur ona görə. Deyər, bu, a, deyər, mənim şahmatımı işlətmirsən oyuncaq kimi. Deyər, opa. Deyər, ya, sağ oldu, ikini haradasa işləndi dedi, yoxsa mənə gəldi. Hə, elə bir şey dedi. Ay, yine. Davay. Hop, bahar. Valin ən cool boss fight. Nə qəşəkdə bu? Ay da peşkalara bak. Ay, player, bu çox zordur. Sən öl. Şahmat, şeydir, şahmatı divar. Brat, şahmat belə olsaydı, mən də şahmatı oynamağı öyrənərdim. Şahmatı ki. Sən şahmatın update. O zarafat var idi, şahmatı ki çıxsa neyin yersiz, bu alay. Çıxdı. Sən öl. Belə şahmat olsa inan ki öyrənərdim oynamağı. Ay da atlara bak. Ulta. Ay, mən öldüm. Atların altında qaldı. Necə qəribə səslənməyinə baxmayaraq atlar. O, buna bax. Hər peşkan öz şeyi var. Atlarda bir şey pisdir ki, hərəsində HP var ayrı ayrı deyil, eynidir. O pisdir bax. Ay, qulaq az, sən peşqalarla şeylərin zərbəsini gördün, topun. Yox, mən fikir vermirdim. Mən topun atakına bax indi. Ay da. Nə zordur alovlarla. Alovlarla yox, topun getmə şeyini götürür. Top hansı tərəfə gedir, o da onu götürür. Bildim də, bildim, bildim. Uddu. Nəsə tez oldu. Bu boss fight'ı. Çünki sən peşkalarla dalaşsan, mən də bossları bütün damağı verirdim. Onu deyirəm də, pisdir ki. Niyə açarlar yox, qapı ruskalar yox deyir. Şey, ruska yox. Ha, düz düz yersən. Ha, yadıma düşdü. Burnu dartırdı, hə hə, bum.
Ya bilirəm niyə girəm. Ay da yox. İndi nətər öldürəcək deyirəm. Nəm? Hara getdin xiyar? Tupoy sən nənəm? Septem? Burdayam da qulaq asıram. Tərcüm eləmirsən? Yaddan çıxdı, çox maraqlı deyir. Deyirəm də. Deyir, ben de burada... deyir ayda paltararımız getdi deyir. İndi nətər dalaşacaq filmlən? Deyir nəmi tay? Yenə deyir darxacam öz paltarımdan ötürü. Seyri paltar. Orada ne zor... deyirəm bəbəşdən. Şey yox şeydi, Aladdin'deki sultan vardı, mal onun kimi, xiyardı. Salam əla həzrətlər. Aha yox, eləmiyim. Eylməməlisizdir, sən də var, şirin filisən tərcüm elə. Deyir, pesanka istəyirsiniz? Deyir, təbii ki, mən xoş istəyirəm, deyir. No? Nelə də? Deyir, prosta, deyir, nə pesanə vaxtı deyil, deyir. Bunun üçün dostlar lazımdır, bir yerdə vaxt keçirək, deyir, yox, hər şey yaxşıdır. Hər şey böyük təşəbbüdür, burası səni öldürməliyim. Axı görürəm pis hiss eləyirsiniz özünüzü. Gəlin qucaqlayayım. Gəl, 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 gəl. Kodi, nə qarışan amıq. Biz öldürək onu. Ne, məni öldürmək? Məni niyə öldürəsiniz? Yox, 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 səni öldürməyəcək. Elə lazımdır biraz. Axı mən fil-filəm. Rozun ən sevdiyi dostu. Roz məni çox istəyir, ölmək istəmirəm. Bilirəm, amma başqa çıxış yolumuz yoxdur. Bağışda. Yox. Xiyar bilə. Bu çox pis olacaqdır. Bu çox pis olacaq. Deyirəm axı, boss deyil, bu maldır. Amma yazığım yazıq. Escape Shuttle. Çox şirin. Nə, yox, come on, no. Raket. Orta əsrdə raket. Çox hazırdı. Nə vardı? Haydi. Peçen yatdı. Bilmem, fil öldürmək istəmirəm. Şirin yatlar. Ağlı yerə yazıq yenə də. Bu Cookie Crumbles nəsə dedi? Mən də başa düşmədim, ona ignor elə, güya heç eşitmədik. Şey elədi, subtitle-lar Rus Civil Center tərcüm elədilər. Həyat belədir. Nə bax? Nifrət eləyirəm bu aparata, bilsən nə qədər pulmu yiyib bu? Mən bilsən nə qədər oyuncaq çıxartmışam bundan. Basmı da düyməyə mal. Bu növbə ilə gedir, gözlə, gözlə, Tərpəndirə gözlə. Yolunun üstünə gedək. Düyməni bas, düyməni bas, düyməni bas. Bas lan. Ay da gecikdim. Yox, elə bildim belə tullanıram, yapışacaq. Qoy dayansın burada, qoy dayansın burada. Arxaya qayıtdı xiyar. Mən tutmalıyım, gözlə. Qoy Frank gəlsin, vurarsın. Mən sənə deyəcəm, vurmaq lazımdır. Timingin mən deyəcəm. Yaxşı. Bax. İndi. Oğraş, ama başka şey olmaz. Xiyar, birin oğraş. Artık kucak kucu kucu istemirsiniz. Bilin, oğraş oyun. Gel bir de yoxlayaq, məncə bu defa bura gələcək. Məncə orada görür ki, şıx var, ona görə ne getirir. Gözlə yoxlayaq. Gözlə, 3, 2, 1 ilə. Elə də. Mən... Yes. Yoo. Ayda, çox aclaf adamları qeyb, fikir ver. Şirin oyuncağı. Biz deyilik, brad. Kodi ilə şeydir. Ayağım ilişdidir. Buna görə çox üzgünük. Allah, Y-ı oturmuşam, Y-ın üstündə. Başını qopartdılar. Hayda. Ayağını qopartdılar. Mənim ayağım. Hayda, ağlamağım gəldi, uğraşdı 24 yaşlı kişi. İstəmirəm bunu eləmək, yox. Yox, yox, yox. Yazıq ağlayır, ona bax. The Last of Us belə idi, bax. Last of Us'ı bəyənməyənlər buna görə bəyənmirdi. Qəsdən adamları öldürtdürürlər.
İstemiyorum. Dostlar birbirine kömək eləməlidir. Bu zarfat bir tarafı da oradan istemiyorum. Roz, Roz kömək elə. Buna bak, özü qan əvəzinə pambıq. Bu möhtəşəm, bu möhtəşəmdir. Bu çox pisdir deyir, özümü çox pis hiss edirəm. Bundan sonra terapiya lazım olacaq. Dəlisən? Bundan sonra deyir, əsl psixologa ehtiyacımız var. Ayda. Ayda, qulağı getdi. Davay, sən də vur. Ola, Y qırın üst, o qopartmışam Y ki. Hadi yok, kulağı kopartacaklar. Atıverkanı çıxartmak o yüzden gör, neyini elə. Ayda. Her şey bulanıqdır, deyir. Ayda, çok pis deyir, çok masum deyir o. Siz bunu eləməməlisiniz, mən Rozu sevirəm. Bunu demədən o. Arxa fondakı mahnıya da qulaq as. Eşidirəm mahnını. O bir evvel mahnının dəyişməyini. Cutie. Sən qız sən işte. Cutie. Cutie. Davay deyir əzizim. Cutie. Yaxşısan. O yox, sən xarab olmuşsan. Mən səni düzəldəcəm. Yox, hey, yazıq kütü, yazıq kütü. Bağışda. Mən bağışda sən özünü incittin deyə. O. Hə, o ağlayır. Yes, tüpürüm sizin kimi valideynlərin üzünə. Mən onu demək istəyirəm indi. Hı-hı. Aha. Bunlar indi insana dönsələr oyun... Bəliyəm. Ağraşlara bax. Absurdluğa bax. Deyil, deyiləmə. Saxlama özünü da ağla. Bəliyəm. O, ən birinci insanlar yağış çağıranda o kimi bir şeydir. Niyə tilsim qırılmır? Niyə? Axı nə tər deyir, olmalıydı. Göz yaşları şeyləməliydi, sağaltmalıydı. Aman tanrım. Biz belə ilişib qaldıq. Bəl düşünmürlər ki, qız orada ağlayır pis gündədir, deyir, burada qaldır. Ola... Deyir, göz yaşları işləməliydi axı. Sevinc göz yaşları, bəyə. Ay, sağ ol, brad. Amma bunlar tupoydular, boşa düşmək üçün. Bu nədir, deyir? Bu nədir? Bırak məni, dayıb qutardı tema. Məncə bu məktubdur. Əziz mama və baba, bağışlayın ki, sizlə belə elədim. Başa düşürəm ki, hər şeyi asan deyiləm, yaxşı eləmək üçün, aha, nə eləməlisiniz? Aha, mənimdir. Bu bizim məktubdur. Bu hazır deyilsiniz, bu hazır deyilsiniz. Bunu eləmək üçün bir yerdə işləməlisiniz. Ki siz ilişkinizi düzəldəsiniz. Oğraz, ay sən axmaq. Çox sağ ol. Yəni burdan çıxma şansımızı cırındır. Hə, elə elədim. 4 yerə. 4 hissəyə. Ayda. Və tapmalısınız ki cavabı tapasınız. Aha, deməli 4 dənə ayrı missiyamız var. Aha. Ruhlarınıza daha dərin girmək üçün bu 4-ünü də tapmalısınız. Gidək. Getdik. Bunun qız... Qız yazıq ağlayır, fil ölüb. Nədir, oğraşdılar bunlar. Hoppa. 4 dənə missiya qalıb deməli. Terapiya səs 4, 1. O, ailə terapiyasıdır. Əsas atraksiyona hazır olun. Həyatınızdakı. Gördüm, deyir. Biz əvəzində mən deyir sizdir. Çünki biz komanda deyilik. Vaxt.
Düz deyil məyi. Ən birinci, vaxt. Vaxtınıza lazım qədər vaxt erirsiniz. Bir-birinizə lazım qədər vaxt erirsiniz. Bir-birinizə. Vəbşətə yox. Eləmirik, çünki heç vaxt evdə olmur. Başa düşmədim. Mən kimiz üçün işləyirəm? Mən iki yerdə ola bilmərəm eyni anda. Əgər klonlamaq istəmirsənsə məni. Ay, səsə danışma. Tərcümə elə demə. Sənin deyir zaman anlayışın yoxdur. Aha. Cloning zaman anlayışı olmayan qəşəy. Aha, o şey başa düşürük bir-birimizi. Progress var. Davay, tak. Mənə elə gəlir ki, mənə klonlaşma gücü verəcək, sənə də zaman dayandırma. Tərsinə, tərsinə. Ya da tərsinə. Yoxsa yox. Tərsinə məntiqlidir. Mənim vaxtım limit deyəcək sənə deyə, bəlkə vaxt ver. Bilmirəm, görə indi. Aha! İçərdəsiz. Kukuklok. Kukulu açarın içində, saadın içindəsiz. Sən klonlanmaq edirsən. Və indi sən... Klonlaya bilirsən özünü, hə, dedim də. Mən də vaxt qaytarmaq. Vaxt başa düşmürsən, ala, indi vaxt idarə edə bilirsən. Abi ne bakın? Ayda şey. Ben de yadıma salamadım hansı oyundan. Şey, oyun değil. O benim değil. Ay, vakti kaytarmak şeydi. Prince of Persia'da. Ama işlemek şeyi. Düzdü. Gördüğünüz kimi. Ama de paralel yollardasınız. Paralel yollarda ama bir eşikti. Elim mesaj tezin görüştünler. Yadınıza salın. Miss LSS. Vso. Babşım, keçməlisiniz ki, birinci məktubun birinci hissəsini götürəsiniz. Tak. Bəncə artıq bu notada dayandıra bilərik. Bugünlük artıq bəsdi. Saxla. Brain dance. Yenə brain dance. Aa, brain dance-ı saxla. Artıq Cody ilə Mayın həyat hekayəsini növbəti videoda davam edəcəksiniz izləməyə. Like etməyi unutmayın. Max sizə amcı öpür. Mən də öpürəm. Özünüzə yaxşı baxın. Bunu saxla, bunu saxla. Növbəti videolarda görüşənədik.